siyahımızın ikinci mövzusuna baxaq. İkinci mövzumuzda ən çox düşən mövzulardan biridir. Mövzumuz sintaktik təhlil. Sintaktik təhlil zamanı biz 5 cümlə üzvünü bilməliyik. Mübtəda, xəbər, təyin, tamamlıq və zərflik. Bunları tapılma qaydası və onların ifadə vasitələrinə mütləq diqqət yetirin. Yəni qısa konkret deyirəm sizlər üçün. Suallarımız iki formada təqdim oluna bilər. Yəni bir-birindən hibrid formada, yəni gördüyümüz kimi təhlil edə bilərik və yaxud da ki 37-ci suala baxsaq, hər hansı bir cümlə üzvünü verir, onun ifadə vasitəsinin söz birləşməsi və yaxud da söz hansı niksiyası olduğunu soruşa və soruşmaya bilər. Ona görə biz 34-cü sual üzərindən geçsək, cümləmizi təhlil edək. Nə etdilər, yəhərlədilər, kim, xidmətçilər. Birinci xəbər tapılır, xəbərə əsasən mübtədanı tapırıq, daha sonra isə hər birini xəbərlə əlaqələndirərək tapacağıq. Nə etdilər, yəhərlədilər, kimlər, xidmətçilər, nəyi, atları, nə zaman yəhərləyiblər? Uzaqdan gələnlər xəstəyə baş çəkəndən bir neçə saat sonra. Bu zaman olacaq cavabımız zərflik, mübtəda, tamamlıq və ya xəbər.